Məryəmova Şəlalə Cəlal qızı, 30 ilə yaxındır ki, bu binada yaşayıram. Yoldaşım dövlət qulluqçusu olub, Əfqanistan iştirakçısı olub. İxtisasçı mütəxəssis kimi yoldaşı gələndən sonra Əfqanistan rəhmətə gedib. 9 medal, 2 ordeni var. Onun birinci yoldaşından qalan uşağı 2 yaş yarımdan mən saxla böyüdüb, ali savad vermişəm. 15 ildir mənim yoldaşım dünyasını dəyişib, 9 medal, 2 orden qoyub gedib və 2 uşaq qoyub gedib. 4 ilə yaxındır ki, alt qonşu evin strukturunu dəyişdirib, tavanın dibindən gizli xodları çəkib, hər axşam saat 10-un yarısından sonra dəm qazları mənim qonaq otağıma, uşaqlarım yataq otağına dolur. Əlavə balkon tikib, orada kombi yerləşdirib. Əcəb edirəm, mənim oğlum işləyir prezidentin mühafizəsində. Heç kəs mənə bata bilməz. Bunu eləyən Aliyev Evman, binanın komendantı Baxış Məmmədovla birlikdə bunu eləyiblər. Baxış Məmmədov mənə polis knişkası göstərir. Mənim cibim doldu knişka ilə. Nə qədər yoxlamalara müraciət edirəm. Heç kəs buna baxmır. Baxış deyir, mən nə qədər sağam, heç kəs buna baxa bilməz. Burada mən varam. Mən bunu eləmişəmsə, mən də dururam onun dalında. Mənə 2 dəfə məhkəməyə veriblər, yalanlar şərhləyiblər. Güya mən bunları söymüşəm. 7001 təzminat, 5001 təzminat. Mən şikayət etdikdən sonra yuxarı orqanlara gedib ərizəsini dala götürüb. Mən ərizə vermişəm öz haqqımı tələb eləmək üçün. Yasamal icra, Suraxanı icra hakimiyyətinə etibar yolçuyu gəlib baxıb. Sanepidim stansiya fövqəladə həqiqətən də təsdiq olunub ki, bizim evlərə alt qonşu tərəfindən dəm qazları dolur. Mənim uşaqlarım dəfələrlə zəhərləniblər. Toksikologiya sənədləri var burada. Burada ürəyimə maye dolma sənədləri var. Ancaq buna baxmayaraq, heç kəs öz işini əməl eləmir. Məhkəməyə də müraciət eləmişəm. Bir ildir Ramil Həsənov məni təhqir edir. Məhkəmə zalında evin alt qonşunu indi başqa bir adama satıblar. Mehriban xanım adında qadın, yəni Əhmədalı Abdullayev evi alıb, hərbi həkimdir, 4 evi var. AB massivində 27-ci binada bir evi, D massivində bir evi, 27-ci binada, 30-cu binada bir evi, burada da bizim bina 26-cı binada da bir evi var. Yəni o hədə qorxu gəlir, əcəb edir, bizim hər yerdə adamımız var. Sən səsini çıxarsan, səni dəlxanaya saldıracaq. Evi də gündə bir adamın adına salıb ev alqı satqısı edib, Baxış Məmmədov pul qazanır. Hal-hazırda altda yaşayanlar kvartirantlardırlar. Abdullayev Əhmədalın öz qohumlarıdırlar. Onların evinə adına salıb, evi ki, izi örtbasız edib məhkəməyə maneçilik törətmək üçün. Həqiqətən də məhkəmə də iş aparmır. Sizdən xahiş edirəm. Mən Azərbaycan vətəndaşıyam. Mən prezidentimizə səs vermişəm. Baxış Məmmədov məni intihar halına gətirib çatdırıb. Bizim millətin adından, polisin adından knişka gəzdir cibində. Azərbaycan polisinin adına ləkə gətirir. Mənim arxamda duranlar var. Milli Məclisdə mənim arxamda duran mənim qohumum var. Bəlkə də yalan deyir, bilmirəm. Mənə cürbəcür knişkalar göstərir. Mənim uşaqlarımı məni şərləmək üçün əlindən gələni eləyir. O bunu sui-qəsd kimi qəsdən eləyir. 40 dəfə Fövqəladə Hallar Nazirinə zəng eləmişəm. 3 telegrama vurmuşam. Hörmətli Kamaləddin müəllim, sizin başınıza yığdığınız adamlar sizdən istifadə edir, sizi aldadırlar. Heç kəs gəlib öz işini görmür. Necə olur polis idarəsi gəlib bunu görür. Buna əncam çəkir bir günlük də olsa. Necə olur qaz dairəsi gəlir bunu görür, ancaq sizin işçilərinizsə gəlib əlləri cibinə gedirlər. Heç bir ölçü götürmürlər. Mənə məktub gəlib ki, iş məhkəmədə olduğuna görə biz burada baxış apara bilmərik. Alt qonşuya isə məktub gəlib ki, sizdə hər şey qaydasındadır. Evin strukturunu dəyişib, xunanı yeni yataq otağına qoyub, 5 daşıyıcı divarı götürən, əlavə balkon tikib, o da kombi yerləşib, uşaqlarımın yataq otağında bizi dəm qazan boğan insanlarda hansı qayda qanun düz ola bilər? Sizdən, bunların səbəbi mənim buradan köçüb getməyi, mənim evimi almaq istəyirlər, pulları çoxdur, mənim pulum yoxdur. Binanın komendantı qaçqındır. İki yerdə evi var, Mehtəbatda da ev tikib oğlu üçün, burada 2 qarajı var. Aşağıdakı qarajı pekarını verib, arxadakı qarajı bizim qarajım yanındadır, qanundan kənar, əli cibində. Bəlkə də axtarsız yalanla bunun xəstəlik bayədə knişkası da var. Bakıcın dəvə bizə telefonla bildirdiniz ki, sizə bir jurnalist zəng edibdir ki, çəkmək istəyirəm. Bu hansı televizyon olur?
mənə çox jurnalistə zəng edir. Mən özüm müraciət etmişəm, özüm də. Sonuncu dəfə müraciət olub mənə. Azərbaycanın səsi səfirləmirəmsə, onlar mənə ki, biz gəlib hər şey işıqlandırarıq. Mən sizin kanalınıza inandığıma görə o kanala xahiş elədim ki, işi saxlasınlar, mən sizə inanıram. Ki, həqiqətən də mən səs verdim prezident, hamının qarşısında televizorda da hər çıxışında deyir ki, mən hər bir azərbaycanlı vətəndaşın prezidentiyəm. Heç kəsə icazə vermərəm ki, mənim xalqımı incitsinlər. Xahiş edirəm, yoldaş prezident, mən sizə səs vermişəm. Məni intihar halına gətirib çatdırıblar. Mənim uşaqlarım dəm qazla boğulur. Mən sümkanda benzinlə gəzirəm. Mən yorulmuşam, hər gün axşam evə gəlirəm. Axşam dəm qazı evimdə doludur. Mən sizdən xahiş edirəm, möhtərəm prezident. Sizin əleyhinizə burada səslər eləyir, sözlər gəzdirir ki, mən bu binanın prezidentiyəm. Necə ola bilər ki, evin binanın sədri binaya hökmranlıq eləsin? Kasıb milləti incitsin, sizin əleyhinizə qaldırsın. Sizdən xahiş edirəm, onun haqqında ölçü götürəsiniz. Deputatların adına gətirilən ləkələri onun burnundan gətirsin ki, niyə görə cəmatın adına hallandırırsan? Niyə görə polisin adına şərəf və ləyaqətini alçaldırsan? Sizdən xahiş edirəm. Etibar müəllim, sizdən xahiş edirəm. Verdiyiniz sənəti aqlaşdırın, mənə verin ki, mən onu məhkəməyə verə bilim. Xanoğlan müəllim, gəldiniz evimdə dəm qazlarını gördünüz. Bakı İcra Hakimiyyətindən gəldilər iki nəfər, hər şeyi gördülər, ancaq ölçü götürən yoxdur. Mən kimə müraciət edeyim? Hara gedim, mən öz xalqımı, vətənimi sevirəm. Mənim yoldaşım dövlət qulluqçusu olub, 9 medal, 2 order. Ölən günə qədər dövlətimizə, prezidentimizə xidmət edeyim. Mənim uşaqlarım ikisi ali savadlı, yoldaşımın birinci arvadı ölüb 2 yaş yarım, buna da uşağını mən saxlamışam. Ali savad vermişəm, oxutmuşam ki, kimsə onları şərləsin. Sizdən xahiş edirəm, bizim ailəmizə suiqəst hazırlayan insanlar bayda tədbir görəsiniz. Artıq necəsində xahiş edirəm, mənim həyatım təhlükədədir. Əgər mənim uşaqlarımın başından bir tükü əskik olsa, bilin ki, Baxış Məmmədov, bir də altda yaşayan əsl evin yiyəsi Əhməd Alı, Allah Abdullah idi bunları eləyən. Onlar məni şəhidirlər. Xanım Aliyeva, oğlu prezident mühafizəsində işləyib. Bu evi o bugünə qoyub. Oğlan adı Elman. Oğlun adı Elmandır, səhv eləmirəm sən. Oğlun adı da burada var. Elman Aliyev. Elman Aliyev, anası məni şəhidir ki, mənim oğlum işləyir prezidentin axır anasında, mühafizəsində. Mən səni baltalayacağım, səs yazması var məndə. Mən səni baltalayacağım, hər gün də mən işə gidəndə Baxış Məmmədov cəmatı yığır qapının ağzından kişiləri atmacalar atdırır ki, biz bezi bu evdə köçüb gedək. Mənim oğlum blokdan çıxan mamiyyətdə məni söhür ki, oğlum onu vursun. Mən imkan vermədim. Uşaq vurdu, bahalı telefon almışdı kreditə, vurdu yerə sınırdı telefonu ki, mama niyə yerə qoymadın mən dedim, sən onu niyə vurmasın? O səni söhdü. Dedim, polis var, dövlət var, qayda qanun var. Mən öz hüquqlarımı, tapdalamış hüquqlarımı, uşaqlarımın hüquqlarını tələb edirəm, bərpa eləyəsiniz. Heç kəsə icazə vermir, hökumətin evinin 5 dənə daşıcı divanı kimsə gəlib götürsün. Heç kəsə icazə vermir, evin strukturunu, santexnikasını dəyişdirsin. Xahiş edəm sizdən, artıq dərəcədə. Mən cavab gözləyirəm, mən bezmişəm. Mən özümü yandırmaq istəyirəm, mən daha dözə bilmirəm bu zülmə. Xahiş edəm, ölçü götürəsiniz. Münasibət necədir? Onlar deyir ki, çox gözəldir. Digər qonşularla vəziyyət nə yerdədir? Siz inanırsınız ki, bu binada elə bir qonşuluq kimi olan xeyrinə şəhərinə getməyim. Hamilə münasibətim yaxşıdır. Heç kəsində dalaşmamışam. Hamısı qolu şəhər böhtandı. Baxış Məhməd o bir papka yığıb öz kabinetinə məni şəhərləmək üçün özünə haqq qazandırmaq üçün bunları edir ki, güya biz pis münaqişəli qonşu kimi bizi qeydiyyətə saldırmaq istəyir. Övladlarımdan da münasibətim yaxşıdır, işdə də münasibətim yaxşıdır, hamı da bilir. Əlavə yerdə dəstə verirəm, xeyriyyəçi kimi. Mən onu təsdiq edən sənədlər də sizə təqdim edə bilərəm.